Salam əziz müştərilərimiz, keçən il satdığımız rubaşkalardan, məktəb rubaşkalarından yenə gəlib. Razmerləri iləndir, çeşidləri də çoxdur. Bütün bölgələrə, Naxçıvana kimi harada sizdə çatdırmamız var. Sırf məktəb üçün əldə eləyə bilərsiniz 3.50-dən. Hansı bölgəyə də desəz, fərqi yoxdur. Naxçıvana kimi yenə deyirəm, harada sizdə çatdırmamız var 100 dənə, 200 dənə, 1000 dənə, 500 dənə, nə qədər desəz, yəni çatdırılma eləyə bilərik. Əlaqə saxlayıb mağazamıza da yaxınlaşa bilərsiniz, göndərə də bilərik. Şəkillərini, nümunələrini qrupda da paylaşacağıq. Xırdalanda da, Lüşbatanda da mağazalarımızın hamısını da əldə edə bilərsiniz. Çatdırılmamız da bütün bölgələrə varar, razmerlərində. Topdan istəyirsinizsə 050-771-9355 əlaqə nömrəmizdə əlaqə saxlayırsınız. Hara istəsəz şəhərə, rayonlara, bütün bölgələrə də çatdırılmamız var. Və razmerlərləndir, kiçikdən böyüyə hər razmerləri var. Qızlar üçün nə qədər istəsəz rubaşka yəni əldə eləyə bilərsiniz. Qız üçün, oğlan üçün yəni rubaşkalarımız çoxdur. Bunlar da yeni gəlib və 3.50-dən topdan satış qiymətdən əldə eləyə bilərsiniz. Hansı bölgəyə də desəz fərqi yoxdur, yəni çatdırılmamız da var.